Salam izleyiciler, sabahınız xeyir olsun. Bugün çekilişim Heydər Əliyev adına havalimanındadır. İnşallah səfərimiz Türkiyədir. Türkiyədən sizə çekilişler edib, göstereceğim orada hara getdik, haraları gəzdik. İnşallah videolara bakmağı və kanala abunə olmağı, videoları bəyənməyi unutmayın. Əziz izleyiciler, biz şükürallah Türkiye'ye sağ salamadı geldik, çatdıq, düşdük və yükümüzü götürdük. İndi isə taksi meydanına Havabas adlanan avtobusa gedirik və o barədə da çekib sizə təqdim edirəm. Deməli, əziz izleyiciler, biz aeroportdan çıxdıq və burada Havabas, taksimə Havabas, Havabaslarla gedmək olub və qiyməti də öyrəndik. 52.5 TL'dir qiyməti. Deməli, Havabas avtobusundan düşdük. Bir məlumat vermək istəyirəm. Sabiha Göksən havalimanından çıxan kimi üzvə-üzvə bu avtobusda durur. Və bu avtobuslarla siz taksi meydanından 30-40 metr məsafəsinə qədər gələ bilirsiniz. Yəni, taksi ilə gəlsək çox pahalı olacaq. Bu avtobuslarda bir nəfər 52.5 TL'dir. Yəni deyim biləsiz məlumat xarakterli bir paylaşım edirəm. Taksi ilə gəlsəz yəni bilinmir nə qədərdir. 600-ə, 700-ə, 1000-də TL çıxa bilər. Gördüyünüz İstanbul'un en güzel görüntüsünden biri diyerdim. Yani tarihi ənənəsidir Türklerin. Ona göre de bunu böyle deyim, ənənəvi bir hadisə kimi saxlayırlar. Buradan insanlar minir ve 100-200 metr İstiklal Caddesi ile bu qatar gedir ve sizi şəhərin mərkəzi ilə gəzdirir, belə deyərdim.